Mənim ömrüm ağır yükdür. Çünki cəzam ömürlüydü. Daş divarlar arasında bir əsrəm. Bu dünyaya gəldiyimə müqəssirəm. Heç özüm də düşünmürəm acam, toxam. Yəqin heç kəs soruşmur ki, varam, yoxam. Gündə 100 yol ölçürəm mən. Bu otağın uzunluğu 4 addımdır. Enini də çox ölçmüşəm. 4 addımdır. Burada yalnız ikimizik. Bir özüməm, bir addımdır. Adım buradan əkilir. Görürsən, orada-burada hərdən adım çəkilir. Adım tez də qayıdır bostanına, tağına, quru can otağına. Quru dedim, haqsızam. Burada nəm bəs qədərdir. Burada daş divar ağlar, əridər qəmi, dərdi. Dərdim burada qalacaq. Məhbus gəldi gedərdi. Mən ruhuma qəfəsəm. Qəfəs içində qəfəs. Məni bura gətirdi böyük eş, böyük həvəs. Seçilmək istəyənlər bilsinlər ki, mənim tək bir gün seçilə bilər. Uzun bir ömür yolun 4 addımlıq otaqda qalıb keçilə bilər. Bu boyda, bu biçimdə, bu daş qəfəs içində ömrün 100 ili yaşar. İlin 4 fəsli yaşar. Dünyanın 4 cəhəti bu kiçik otaqda var. Şimal, cənub, qərb və şərq. Mənim kimi yaşayır dünyada bütün bəşər. 4 addımlıq otaqda haq, nahaq, xeyir və şər. Ağlım, qəlbim hə desə, bu kiçik qəfəsimə bütün dünya yerləşər. Bir şeytan ürəyimin içini qurdalayır. Bir şeytanın sözləri qulağımı dalayır. Deyəsən, yer üzündə insandan çoxdur şeytan. Hara diqqətlə baxsan, hər yerdən və hər şeydən üzünə baxır şeytan. Evdə qanmaz uşağım, çöldə qəzəbli şahım. Ac qarnım, dinc qulağım. Zindanımın daşları yastığımdan yumşağım. Baş qoyub yatmalıdır. Məni ağır yuxumdan ölüm oyatmalıdır. Ömürlük məhkumam mən. Düzü hələ bilmirəm nəçiyəm mən, kiməm mən. Mən anamın bətnində 9 ay məhkum oldum. Məhkumluğa dözmədim. Bu dünyaya doğuldum. Doğuldum. Bəs kim oldum? Mən indi anlayıram canlı ömrü, ölümü. Allaha aid işdi, yaradandan verilmiş. Müqəddəs göstərişdi. Qədərini, vaxtını yalnız yaradan bilir. Hətta Əzrail özü can aldığı an bilir. Haçan kimin vaxtıdır? Əmr Allahın əmridir. Taxt Allahın taxtıdır. Hardaydı bəs bu ağlım, bu fikirlər, bu başım? Hardaydı məni sevən doğmam, dostum, yoldaşım? Hər gün oda yaxanda nifrət, qəzəb, kim məni? Şam kimi əridəndə içimdə dərdim məni. Cəhənnəm odlarına alışanda, yananda, axşam kinlə yatanda, qəzəblə oyananda, sevgi ilə, məhəbbətlə məni anan olmadı. Öz alnımı sıxmağa, bulud kimi yağmağa, əriməyə, axmağa tapmadım doğma sinə.
Amma bunun tərsinə altında ocaq çatan, od atan, odun atan, qurama xəbər satan. Qurama olduğunu hələ indi bilirəm. Heç kəs də bilən deyil. Mən azad olmayacağım. Onlar bilirəm. Dedim, yoxdur bir bilən. Allah, keç günahımdan, yenə həmin cahiləm. Günah yazan mələyin dəftəri dolub daha. Hələ bu günə kimi hər ağzımı açanda ağ oluram Allaha. Vallahi, heç bilmirəm ki, bunu nə deyim daha. Etdiyim cinayətə, törətdiyim günaha yenə şərik gəzirəm. Şükür səbrinə Allah, mən özümdən bezirəm. Mənə necə dözmüsən? Ey Allahım, mən sənin ən xoşbəxt bəndənəmmiş. Yarananlar içində ən xoşbəxtim mənəmmiş. Əl, ayaq, burun, qulaq, hər şeyi düz vermisən. Sən mənə göz vermisən. Gözüm görən yetdi rəng. Dünya kənarda qaldı, özüm görmək istəyən şeyləri gördüm ancaq. Qulaq vermisən mənə dünya dolu gözəl səz. Fitnə, şərə, böhtana mən qulaq verdim ancaq. Əl verdin, əldən tutun. Əlin silahı seçdi. Düşündüm, bu iş üçün məni ilahi seçdi. Qan tökməyi iş sandım. Uydurduğum yalana mən özüm də inandım. Haqsızlıq olan yerdə ölüm olur, qan olur. Qan tökməklə dünyanı düzəldən insan olur. Tükür gücə tabidir. İnsan gücə tabidir. İnsan çoxdur dünyada. Bu çoxlardan çoxu da əllərdə oyuncaqdır. Dünya belə yaranır. Güclü olanlar haq. İndi də düşünürəm, dünyada insan çoxdur, artıq bir adam yoxdur. Kim artıq deyəsin? Hərənin öz taliyi, öz vaxtı var. Kimin artıq olduğunu axı necə deyəsin? Hansı haqla? Niyə sən? Heyf, bu sualları özümə verməmişəm. Elə bil, mən özümü heç zaman görməmişəm. Elə razı olmuşam görkəmimdən, özümdən, sözümdən, qaş gözümdən, güzgüyə də baxanda özümü görməmişəm. Baxmışam xəyalıma, hikkəm zindan olubdu mənim yazıq ağlıma. Hikkəm, öfkəm qəlbimə başıma hakim oldu. Bax, axırda kim oldum? Mən insan öldürəndə heç özüm də bilmədən Allahlıq iddiası keçibdi ürəyimdən. Elə bil ki, insanı güya mən yaratmışam. Mən də öldürəm onu. Allahım, gör nə boyda günaha əl atmışam. Ölüm Allah əmrədi. Burada mən kiməm axı? Allahım, mən bu günahı necə yuyacağam? Üzümü ayağına necə qoyacağam mən? Mən onu öldürəndə görməmişdim üzünü. Baxmışdım. Görməmişdim sifətini, gözünü. Gözümü bağlamışdı hikkə, nifrət, qəzəb, kin. 5 ildir o anlara qaydıram mən hər gün. Hər gün dönüb yenidən qatil oluram yenə. Hələ indi baxıram üzünə, gözlərinə, heyrətdən bəbəyində göz yaşı donub qalıb. Bir küncdə körpəsi ilə yoldaşı donub qalıb. İstədim ki, ağrısın. İstədim ki, ağlasın. Ağlasın bəbəyində göz yaşı ərisin, axsın dedim. Qadınının ölümü yandırsın, yaxsın dedim. Öldürdüm arvadımı, sonra da övladımı.
Hələ onun gözünün açılmamışdı donu. Birdən gəldi üstümə dişlərini qıcıyıb. İt kimi mırıldadı, yox. Deyəsən lap hürdü. Mən ateşi açanda o üzümə tüpürdü. Mən bir an şoka girdim. Güllələr qutarmışdı. Hələ tətik çəkirdim. 5 ildir ki, hər gecə bu səhnə təkrar olur. O vaxt eşitmədiyim güllələrin səsindən indi hər gecə qulaqlarım kar olur. O vaxtdan gündə 100 yol üzümü yuyuram mən. O tüpürcəyi hər an üzümdə duyuram mən. Uzaqlaşdıqca illər yaxınlaşır o anlar. Gözümdən pərdə qalxır, aydınlaşır olanlar. Körpə bu olanları oyun bilib sevindi. Gözləri parıldadı, körpə dodaqlar güldü. Gülüşü həmin anda çilikləndi, töküldü. Fitnə fəsada görə niyə töküldü bu qan? Körpənin də üstünə tətik çəkərmi insan? Atasını yandırıb ateşə yaxmaq üçün. Bu qisas öc almaqdır. Öc alıb ucalmaqdı mən kimi axmaq üçün. Güllələnmə versələr bundan yaxşı olardı. Yox, bu bir qatilin cəza çəkmə yerindən bir qaçışı olardı. Mən insan deyiləm ki, fəlakətəm, bir qəza. Bu günahı yumağa azdı, mənə çox azdı 2 ömürlük cəza. Güllələnsəydim əgər, qəlbi kör, gözləri kör gedəcəkdim dünyadan. Qatil, cahil və nadan gedəcəkdim dünyadan. İndi ağıllanmağın, düşünməyin, qanmağın nə xeyri var ki daha? Hansı ümidim qalıb gələcəyə, sabaha? Geriyə də yol yoxdur. Olub nə olubdursa. Allahın səbri böyük, bizim ömrümüz qısa. Onu bəyəndi getdi, qızların ən gözəli. Daha niyə gizlədim? Mən də sevirdim. Bəli, onun gətirdi bəxti, onun gətirdi əli. O biznes adamıydı, həm də lap mükəmməli. Mən polis mayoruydum, həm də ağırdı daşım. Onun pulu çox idi mənim dava dalaşım. Neçə yol ilişdirdim, hər sudan quru çıxdı. Ən bulanıq sudan da çıxdı, dup-duru çıxdı. Mənim polis yoldaşım yanında oğru çıxdı. Bu varlı adamların külün eşəni çoxdur. Qorxa-qorxa yığdığı puldan düşməni çoxdur. Yaman yiyəni də var, yaman deyəni çoxdur. Kölgəsini, adını gürzlə döyəni çoxdur. Hər yandan tanış bilir, mən heyfritlədi. Səndən yaxşı yaşayır qapısında it, dedi. Dalaşsanız döyərsin, güləşsəniz yıxarsan. Dirəşsən, sən onun axırına çıxarsan. O sarayda yaşayır, sən də bir it damında. Görürsən, saya salmır hökumət adamında. Onu da yəqin belə qaynadırdılar hər gün. Bizi ortaya salıb oynadırdılar hər gün. Bir gün xəbər göndərdi. Deyin, keçə bilmirəm köhnə salam kəlamdan. Birinə pul verərəm, üzünə şahid durar. Şahid durar yalandan, Qurana da and içər. Ömrü türmədə keçər, özünü yığışdırsın, quzu olsun, dinc dursun. İnanma qəsd oldu, həyatım alt üst oldu, aləm başım oldu.
Bu alem hiçti, boştu. Bu dünya bir göz imiş, onun da içi puçtu. Sözünün bir hakkı var, peki pul veren olsun. Yüz yüz şahit tapılar, pullar ile açılar, pullar ile kapanar zindanlarda kapılar. Giyimim eynimde polis, rütbem çiğnimde polis, silahım belimdedir. Bugün, bu saat, indi kanun öz elimdedir. Mən hak keşkçisiyim. Qoymaram haqqı ölsün. Mən qalib gəlməliyəm, sabah nə olur, olsun. Dörd addım sola, dörd addım sağa, dörd addım arasında bir ömür yaşamağa məhkum olunmuşam mən. Divarın o üzündə, o həyatın özündə haqsızlıqlar doludur. O da insan ömrüdür. O da insan yoludur. O haqsızlıq içində ömürlük cəza çəkən yenə insan oğludur. Əli qanlı qatiləm. Bu bəla azdı mənə. Allah nə bəla versə, deyim yenə, yenə, yenə bir. Rəhim diləməyə də nə qibləm, nə üzüm var. Özümə demək üçün bir ömürlük sözüm var. Ömürlük məhkumların zindanı daş qəbirdir. Bu dörd divar daş deyil, daşa dönmüş səbirdir. Dörd addım sola, dörd addım sağa.